O soygırımı gören adamlar kaldı kenarda. Bu kösalardan olan adamlar Mavini, Başhekimi, ne bileyim. Bunlar axı Xocalı görmüyüflər, o soygırımı görmüyüflər. Cənab Prezidentə niyə yalan danışıb o insanları çıxardınız qaba? Axı bu Yeni Azərbaycan Partiyasının sədridir. Siz özünüz də bilirsiniz ki, Yeni Azərbaycan Partiyasının sədrinin özünü orada o cür aparmağı çox utanç verici bir hal idi. Mən şəxsən o kadrlara baxanda təəssüf elədim ki, o cür yüksək səviyyədə hazırlanmış bir tədbiri bu vəziyyətə qoymaq nə dərəcədə düzüydü. Doğrudan da o şəhidin atasını çox ürəyim ağrıdı. O orada, inanın, bəlkə də onun danışmağa, onun daha çox haqqı var idi. Nəinkin o, deyək ki, Mavinin, yaxud da orada, həkimin.